Salam değerli izleyiciler. Bildiğimiz kimi 9. sınıfların imtihanını artık 4 gün kalıb. Bu 4 gün ərzində uşaqlar çalışacağım ki, hər gün sınav göndərim və həmin sınavların izahını paylaşım. Bugün 25 sual seçmişəm sizin üçün. İmtihan səviyyəsində və biraz çətin olan suallardır. Bundan əvvəl də videolar paylaşmışam. Demək olar hər gün olmasa da, hər 2 gündən bir, 3 gündən bir videolar paylaşmışam. Sınavlar paylaşmışam. Nəyi təkrar eləmək lazımdır, necə təkrar eləmək lazımdır, bu haqda videolar paylaşmışam. Girin hər bir videoları izləyin, əgər yeni izləyən, təbii ki bu yeni izləyən şagirdlərə aiddir. Əvvəlki videoları izləyənlər üçün ehtiyac yoxdur. Uşaqlar, bu sınavın PDF-ini Telegram kanalında paylaşmışam. Həmin Telegram kanalının linki rəy bölməsində var. Keçid edin rəy bölməsindən qoşulun kanala, həmin sınavı götürün işləyin. Hal-hazırda videonu dayandırın, gedin o sınavı yazın. Ondan sonra isə gəlin izahına baxın. Və sınavı yazarkən vaxt qoyun. 40 dəqiqə, 35 dəqiqə, 45 dəqiqə vaxt qoyun. Bu vaxt ərzində onu yazmağa çalışın. Ondan sonra isə gəlin burada izaha baxın. Bilmədiklərinizi öyrənin. Səhvlərinizi də düzəldin. Geçək suallara. Və uşaqlar, izahları da bəyənirsinizsə, kanala abunə olun. Kanalı 120-130 min şagird izləyir. Abunə olanların sayı isə azdır. Əgər izləyirsinizsə, bəyənirsinizsə, istifadə edirsinizsə, abunə olun ki, kanal daha sürətlə böyüsün. Geçək uşaqlar birinci suala. O mərkəzli çevrədə BC toxunan və OAB bucağı 20 dərəcədir. Bax, bura 20 dərəcədir. ABC neçə dərəcədir? ABC, bax bu bucağı soruşur. Uşaqlar, baxın, bunu birləşdirirəm. Bu radius olduğundan, bu da radiusdur, bərabər yanlı 3 bucağa əmələ gəlir. Burada olur 20 dərəcə. Bura 20, bura 20 olduğuna görə toplam oldu 40. Bura qaldı məcburən 140 dərəcə. Bura 140-dırsa, bu qövs nə qədər olacaq? 280 dərəcə. Bura olacaq 280 dərəcə. Daha doğrusu uşaqlar 280 dərəcə yox, mərkəzi bucaqdır. Burada olacaq 140 dərəcə. Bura 140 dərəcədirsə uşaqlar, baxın, kəsən və toxunun arasındakı bucaq qövsün yarısıdır, olacaq 70 dərəcə. Və yaxud da başqa cür də eləmək olar. Mərkəzdən toxuma nöqtəsindən radius çəkiləndə 90 dərəcə olur. Bura 20-dirsə 90-dan 20 çıxaram, bura olacaq 70 dərəcə. Cavab oldu 70. Növbəti suala baxaq. Deməli, ABCD trapesiyasında YF orta xəttdir. YK bərabərdir KF, AC 8-dir, GB də 3-dür, DC-ni tap. İndi uşaqlar, baxın, orta xəttdirsə, deməli bu da orta xəttdir. Bura 8-dirsə, deməli bura 4-dür. Bura 4-dürsə uşaqlar, bura da 4-dür. Orta xəttin uzunluğu oldu nə? 8. Burada oldu, bu hissədə oldu 11. Burada deyərəm x. Orta xətti necə tapırıq? Oturacaqların cəminin yarısı x plus 11 böl 2 bərabərdir 8-ə. 2-yə vuraram hər tərəfi, x plus 11 bərabərdir 16-ya, x də bərabərdir 16-dan 11 çıxanda 5. Cavab oldu 5. Növbəti sual, ədədlər sırası neçə modaldır? Uşaqlar, modanı tapmaq üçün kiçikdən böyüyə düzmək lazımdır. Birinci yazıram, 1, 1-in üstündən xətt çəkirəm, 2, 2-in üzərindən xətt çəkirəm, başqa var mı? Yoxdur, 3 yoxdur, 4 yoxdur, 5 yoxdur, 6 var. 6-dan 2 dənədir. İkisini də yazdım. Bu da getdi. Sonra nə var? 11 var. 11-dən də 2 dənədir. 11-lər də getdi. Nə qaldı? 13. Sonra 15-dən də 2 dənədir. Baxıram indi uşaqlar. 1-dən 1 dənədir. Bu moda deyil. 2-dən 1 dənədir. Bu moda deyil. 6-dan 2 dənədir. Moda uşaqlar hansı çox təkrarlanırsa digərini nəzərə alır. O modadır. Baxın 6 2 dənədir. 1-dən çoxdursa hə, artı 6 moda ola bilər. Baxaq. 11 də 2 dənədir. Deməli, bu da moda ola bilər. 15 də 2 dənədir. Bu da moda ola bilər. Deməli, uşaqlar, fikir verin. 6-dır, 11-dir, 15-dir. Digərlərinə nəzərən çoxdur. Deməli, bu üçlü modadır. Burada 3 dənə moda var. Olacaq C variantı. Deməli, kubun diaqonalı 6 kök 3 cm isə tam səthinin sahəsini tapın. Kubun diaqonalı uşaqlar D bərabərdir A kök 3 ilə tapılır. A kök 3-ü bərabər edirsən 6 kök 3-ə. Diqqətlə baxın. Buradan kök 3-lər gedir. A bərabər olur nəyə? 6-ya. A-nı tapdıq 6. Yəni, kubun tili 6-dır. S tam da bərabərdir 6 A-nın kvadratı. O da bərabərdir. 6 vurulsun A-nın kvadratı. A da 6-dır. Alır 6-nın kvadratı. O da olacaq 6 vurulsun. 6-nın kvadratı nə eləyəcək? 36. Bu da eləyir 216 D bəndi.
Sonra növbəti sual. A mənfi 2 mənfi 3 və M mənfi 2 mənfi 1 2 nöqtəsindən keçən düz xəttin tənliyi. Uşaqlar düz xəttin tənliyi x çıxılsın x1 bölünsün x2 çıxılsın x1 bərabərdir y çıxılsın y1 bölünsün y2 çıxılsın y1 ilə tapılır. Bilmirsinizsə bunu da öyrənin. İndi x çıxılsın x1-in yerinə baxın uşaqlar. X1-imiz mənfi 1-dir. Daha doğrusu mənfi 2-dir. X-dan mənfi 2 çıxanda olacaq. Üzərinə gəl 2 bölünsün. Mənfi 1-dən mənfi 2 çıxanda uşaqlar eləyir 1. Bərabərdir. Y çıxılsın mənfi 1. Mənfi 1 çıxanda, daha doğrusu mənfi 3 çıxanda eləyəcək müsbət 3. Mənfi eləyəcək olacaq müsbət 3. Y2-dən, yəni 2-dən çıxacaq mənfi 3 eləyəcək 5. Və sonra bunu çarpaz vuraram. Y plus 3 bərabərdir 5 vurulsun x plus 2. İndi buradan y bərabərdir. 5-i vur bacaram 5x üzərinə gəl 10. 3-ü də keçirdim oldu mənfi 3. Olacaq. Deməli 5x ondan 3 çıxdım nə eləyir? 7. 5x plus 7 diye variantı. Növbəti sual. 2 oxşar 3 bucağın daxilinə çevrilən radiusların nisbəti 5 bölü 2 və perimetrlərin fərqi 60 santimetr olarsa, kiçik üç bucağın perimetrini tap. Uşaqlar, yadınızda saxlayın. Üç bucaqlar ümumiyyətlə fiqurlar oxşardırsa, bütün elementlərin nisbəti bərabərdir sahə və həcmdən başqa. Burada da radius deyirsə, deməli uşaqlar, elə bunun radiuslarının nisbəti elə perimetrlərinin nisbətidir. P1 bölü P2 bərabərdir 2 bölü 5-ə. Bizə fərqi də deyir ki, 60'dır. İndi uşaqlar buradan P1'ə deyərəm 2K, P2'ye deyərəm 5K. Bizə deyir ki, bunların fərqi. Yəni 5K çıx 2K bərabərdir 60'a. 3K bərabərdir 60'a. K da bərabər olacaq 20'ye. K 20'dirsə gətirib yazarım burada yerine. 2'ni 20'ye vuranda olacaq 40. 5'i 20'ye vuranda olacaq 100. Bizdən kiçik üç bucağın perimetrini soruşur. Oldu nə? 40. C variantı. Növbəti sual. Y bərabərdir 2x plus 3 funksiyasının qrafikinə paralel olan və 2, 8 nöqtəsindən keçən funksiyanın qrafikinin o Y oxunu kəsdiyi nöqtənin ordinatını tap. Baxın uşaqlar, birincisi buna paralel olan funksiya hansıdır? Ona baxaq. Y bərabərdir. Bilmirəm. Kx plus b deyirəm. Uşaqlar, funksiyaların paralelliyi k'ların bərabər olmasından gəlir. K deməli 2-dir. Burada olacaq 2x plus b. İndi keçdik b'ye. Paralel olan və 2, 8 nöqtəsindən keçirsəm, mən b'ni tapa bilərəm. X'in yerine 2, y'in yerine 8 yazaram. B'ni taparım. X'in yerine 2, y'in yerine 8. 8 bərabərdir. 2 vurulsun. 2 plus b. Onda nə olacaq? Deməli 8 bərabərdir 4 plus b. Buradan da b bərabərdir 4-ə. Deməli mənim funksiyam y bərabərdir 2x plus 4. Bax, digər funksiyamın budur. İndi o y oxun kəsdiyi yer. Yadınızda saxlayın uşaqlar, hansı oxu kəsirsə digəri 0 olur. Məsələn o y oxun kəsir düzdür. Deməli x bərabərdir nəyə? 0-a. Gətirib x-in yerinə 0 yazaram. Deməli x-in yerinə 0 yazaram. Y bərabər olacaq. 2 vurulsun. 0 plus 4. Y bərabər olacaq nəyə? 4-ə. Bizdən ordinatı soruşurdu. Ordinat da olduğunu 4. Cavab oldu 4. Moralı sual idi. Növbəti sual. Rombun hündürlüyü, onun tərəfini, uzunluğu 6 cm olan 2 bərabər hissəyə ayırır. Rombun sahəsini tap. Uşaqlar, baxın. Rombu bu formada çəkəcəm. Deyir ki, rombun hündürlüyü, baxın, rombun hündürlüyü, onun tərəfini, bu uşaqlar biraz paraleloqram oxşuyur. Rombu oxşadaq. Baxın, rombun deyir hündürlüyü, onun tərəfini, deməli 2 bərabər hissəyə bölür. Tərəfinin uzunluğu 6 cm olan 2 bərabər hissəyə bölür. Yəni bu da 6'dır, bu da 6'dır. İndi uşaqlar, baxın, mən bunu birləşdirəcəm. Fikir verin. Bunu birləşdirdim. Bu üç bucaqda, bu həm hündürlük, həm mediandırsa, onda uşaqlar belə çıxır ki, bu tərəf bu tərəfə bərabərdir. Axı rombun bütün tərəfləri bərabərdir. Bura 12-dirsə, deməli bura da 12-dir. Deməli bunun kiçik diaqonalı da 12-dir. Bizdən də rombun sahəsini soruş. Axı bütün tərəfləri bərabərdirsə bu bucaq 30 olur, 60 olur, daha doğrusu bura da olur 30. 30 dərəcənin qarşısındakı 6-dirsə, 60 dərəcənin qarşısındakı 6 kök 3 olacaq. Və salam. Biz də rombun sahəsini tapırdıq. A vurulsun H. A-sı 12-dir.
Hündürlüğü de 6 köş 3'dü. Onun için 6 köş savuranda olacak 72 köş 3. Y variantı. Növbəti sual. Bərabərsizlər sistemin həll elə deyir. Uşaqlar bilirik ki, bərabərsizlər sistemin həll elə deyirsə, həllərin ayrı-ayrıqda tapıb kəsişdirmək lazımdır. Moda yox. Heyətini tap deyirsə, moda ilə qarışdırdıq. Deməli, bərabərsizliyin heyətini tap deyirsə, ayrı-ayrı həllərini tapıb birləşdirmək lazımdır. İndi gəlin birincini həll eləyək. 12 çıxılsın 3x, böyükdür 0. Buradan alınır ki, 3x kiçikdir 12, x də kiçikdir 4-də. Və 5x plus 15 böyükdür 0, 5x böyükdür mənfi 15, x də böyükdür mənfi 3. Baxın, ədəd oxunu çəkirəm. Biri 4-dür və heç biri almır deyə çiz boş olacaq. Bu 4-dür. 4-dən kiçiklər bax bulardı. Bax, bu hissələr 4-dən kiçiklərdir. Sonra deyir ki, mənfi 3-dən də böyülər. Bax, burada olsun mənfi 3. Mənfi 3-dən də böyülər. Fikir verin, bu da gedir sonsuzluğa. Uşaqlar, kəsişmə deyir axı. Kəsişmə haradadır? Bax, bu hissədə üst üstə düşdü. Burada olur nə? Mənfi 3 ilə 4-ün arasında. Yəni, Y variantı. Bərabər yanlı trapesiyanın, baxın, bir dənə bərabər yanlı trapesiya çəkirəm. Kör bucaq təpəsindən çəkilmiş hündürlüyü, bax, kör bucaq təpəsindən də bir hündürlüyü çəkdim. Hündürlüyü böyük oturacağını 10 cm-lik və 50 cm-lik hissələrə ayırır. Bax, bura 10-dur, bura da 50-dir. Trapesiyanın kiçik oturacağı nə qədər? Uşaqlar, baxın, buradan da bir hündürlüyü indirirəm. Bu, bərabər yanlı trapesiya olduğundan, bura 10-dursa, bura da olur nə? 10. Toplam 50 idi, düzdür. Bura 10 olduğundan, bura qaldı nə? 40. Bura 40-dursa, yuxarıda nədir? 40-dır. Kiçik oturacaq, oldu 40. Növbət. ABCD paraleloqramında AY və DK tənbölənlərdir. Uşaqlar, baxın, AY və DK tənbölənlərdir. DKB. DKB. 130 dərəcədir. Bax, bu hissə 130 dərəcədir. Deməli, uşaqlar, bura nə qədərdir? Bax, bu hissə 50-də qonşusu 50-dir. Diqqətlə baxın. Bura 130-dursa, onun qonşusu nə qədərdir? Bax, bura 50-dir. Və uşaqlar, bu bucağı ilə bu bucaq çarpaz bucaqlardır. Fikir verin, ora 50-dirsə, bura da 50-dir. Bura 50-dirsə, axı tənbələndir, deməli, bura da 50-dir. Bura olub 100. Bura 100 imişsə, bura 80-dir. Onda bura da olur 40-40. Bizə deyir ki, A, Y, S-ni tap. A, Y, S-ni. İndi uşaqlar, bu bucaq 40-dirsə, baxın, bura 40 dərəcədirsə, bura da çarpaz bucaqdır. Bura da olacaq nə qədər? 40 dərəcə. Bura 40-dırsa, indi mən YS-nin qonşusunu tapmalıyam bu bucaq. 40-ın qonşusu nə qədərdir? 140 dərəcə. Yebəndi. Maraqlı bir sual. Deməli, belə bir tənlik sual var. 40 km yolu iki velosipedçidən biri. Digərindən 1 saat tez gedir. Bax, birinci x saata gedir. İkinci 1 saat tez gedir. Yəni, x çıxılsın 1 saata gedir. Birinci velosipedçinin sürəti, ikinci velosipedçinin sürətindən 2 km bölünsün saat çoxdur. İkinci velosipedçinin sürətini tap. Baxın uşaqlar, birincinin sürəti, deyək ki, birinci velosipedçinin sürəti, ikinci velosipedçinin sürətindən 2 km saat çoxdur. Uşaqlar, burada məntiq işlətmək lazımdır. Baxın, birincinin sürəti y-dir, düzdür. Əgər sürəti çox olan, daha az zamanda gedəcək, düzdür. Deməli, bunun sürəti İkincinin sürəti birincidən çoxdur. Niyə görə ikinci deyirəm? Bunların yeri dəyişikdir də. Onda mən birinciyə x çıx 1, ikinciyə x yazmalıyam ki, birincinin zamanı az olsun. Sürəti çox olan daha tez zamanda gedəcək. Bunun sürəti olacaq onda y plus 2. Bu da olacaq nə? Y. Və bilirik ki, uşaqlar s bərabərdir. V, t mənə yolu verir. Yəni x vurulsun y bərabərdir 40-a. Bir də x çıx 1 vurulsun, y plus 2, bu da bərabərdir 40-a. İndi bunu vurub açaram, olacaq x, y, üzərinə gəl, 2x çıx y, çıx 2, bərabərdir 40-a. X, y-in qiyməti 40-dır, yazaram yerinə. 40, üzərinə gəl, 2x çıx y, çıx 2, bərabərdir 40-a. Buradan 40-lar gedər. Y-i keçirdərəm sağ tərəfə. Y-i bərabər olacaq. 2x çıx 2. Bunu gətirib, bax, burada yazaram yerinə. X vurulsun. Y-in yerinə yazaram.
2x çıxılsın 2. Bərabər nəyə? 40-a. Vurub atanda olacaq 2x kvadrat çıx 2x. 40-ı da keçirəcəm olacaq çıx 40 bərabərdir 0. Hər tərəf 2-yə bölsəm x kvadrat çıx x çıx 20 bərabərdir 0. Bizə deyir ki, birinci velosipedçinin sürəti. Hələ biz x-i təyin edək uşaqlar. Baxın, kvadrat tənliyidir. Kvadrat tənliyin kökləri nədir? Hasili mənfi 20 cəmi 1 eləsin. 5 ilə mənfi 4. Təbii ki, sürət mənfi olmadığından sürət oldu nə? 5. X-i tapdıq 5. İndi bizə deyir ki, ikinci velosipedçinin sürətini tap. Bax, x-i 5 tapmışıq, düzdür. Deməli, birinci 4 saata gedir. Düzdür. İkinci 5 saata gedir. İndi y-i tapmaq lazımdır. İkinci velosipedçinin sürəti. Uşaqlar, x 5-dirsə, 5 vurulsun y bərabərdir nəyə? 40-a. Buradan y bərabərdir 8-ə. Deməli, y-imiz oldu nə? 8. Bizdən ikincinin sürətini soruşurdu. Oldu 8C variantı. Növbəti sual. X1 və x2 ədədləri x kvadrat üzərinə gəl 3x çıxılsın 2 bərabərdir 0 kvadrat tənliyinin kökləri olarsa x1 vurulsun x2 x1 plus x2 bu ifadənin qiymətini soruş. Uşaqlar yadınızda saxlayın. Əgər ətraflı izah tələb olunan tapşırıqdırsa hər zaman köklərin qeyd eləməlisiniz. X1 vurulsun x2 bərabərdir mənfi 3-ə x1 plus x2 bərabərdir mənfi 2-ə gətirib yazsan yerinə. Bunun qiyməti deməli, bunun qiyməti mənfi 3-dür, vurulsun, cəmi də mənfi 2-dir. Mənfi 3, mənfi 2-yə vuranda eləyir, müsbət 6, A bəndi. Növbəti sual. Sadə bir hesablama sualdır. Şualar, 8-in qüvvətində 3-də 2-dir. 8-i bax, belə yazıram, 2-nin kubu üzərində 3-də 2. Vurulsun, 16-nı yazaram, 2 üstü 4. 2 üstü 4-ün qüvvətində mənfi 4-də 3 vurulsun 2 üstü 0 çıxılsın. 8-in yerində yazaram 2 üstündə mənfi 3-də 2. Deməli uşaqlar bu 3-ün 3 7 qaldı 2-nin üstündə 2 vurulsun. 4-ü 4-ə vurmuşam olacaq 2 üstü mənfi 3. 2 üstü 0 1 eləyir o önəmi yoxdur. Çıxılsın. Uşaqlar burada yazmağı unutdum. 8-in yerinə 2-nin kubu yazmaq lazımdır. 2-nin kubu. 2-nin kubu. Bu 3 də 3-ə dəyəcək, olacaq 2 üstündə mənfi 2. İndi baxaq, bu nə deməkdir? Uşaqlar, 2-nin kvadratı 4-dür, 2-nin üstü mənfi 3, 1 bölü 2-nin üstü 3-dür. O da 8-də 1 deməkdir. Çıxılsın, 4-də 1. Mənfi olanda tərsinə çevrilir. Bundan bu ixtisaya gedir, qalır 2-də 1. 2-də 1 çıxılsın, 4-də 1. O da bərabərdir. 2-də 1-i yazaram 4-də 2, çıxılsın 4-də 1. Bu da eləyəcək cavab 4-də 1. Variantlarda fikir versəz 4-də 1 yoxdur. Bunu onluq kəsirə çevirmək üçün sürət və məxrəci 25-ə vuraram. Aşağıda olacaq 100, yuxarıda da olacaq 25. Bu da eləyəcək 0 tam 100-də 25. Yəni C variantı. Növbəti sual. O mərkəzli çevrədə AO bərabərdir CD-yə. Yəni bax bu məsafə bu məsafəyə bərabərdir. Yəni radiusa bərabərdir. Sonra A, B, C 40 dərəcədir. Bura 40-sa bu qövs 80 dərəcədir. Sonra B, C, D-ni tapın. B, C, D hanı? Deməli, B, C, D-ni tapın. Uşaqlar, baxın, buradan bir radius çəkərəm. Bu 40-dırsa, baxın, burada 40-dır. Düzdür, bərabər yanlı 3 bucağı çünki bura 40-dır. Onda bura olur nə qədər? 140, 140 yox, uşaqlar 40 ilə 40 topladım 80, bura qaldı 100. Bura 100-dürsə, bax bu qövs bütövlükdə nə qədərdir? Bütövlükdə burada nə qədərdir? 100 dərəcədir. İndi uşaqlar diqqətlə baxın. Bu BO radiusu düzdür. Bax mən bunu birləşdirərəm. Bunu birləşdirdim, bax buranı sildim, buna ehtiyac yoxdur artıq. Fikir verin, bu da radiusdur, bu da radiusdur, bu da radiusa bərabərdir, düzdür. Onda bu bərabər tərəfli 3 bucaq olacaq da, rahatsız. Bərabər tərəfli 3 bucağın daxil bucaqlar nə qədərdir? 60 dərəcə. Bax, bura 60-dır, düzdür. Onda bura nə qədər qalacaq? 20 dərəcə. Cəmin 60 olması üçün cavab oldu 20 C bəndi. Növbəti sual. B, N, C 30 dərəcədir. B, A, C. Burada 30 dərəcədir. Deyim, yeni tapın, burada deyərəm yəniz. Uşaqlar, yadınızda saxlayın, 2 kəsən arasındakı bucaq qövslərin fərqinin yarısına bərabərdir. Yəni, x çıxılsın 30,
bölünsün 2'yi, beraberdir 30'a. Onu da alınacak ki, x olsun 30, beraberdir 60'a, x de beraberdir neye? 90'a. Demek bu göz 90 dereceymiş, bu göz de 30 derece. 90'dan 30 çıktım, ya da 60 böldüm 2'ye, ya da 30 doğrudur. Olduğu y variantı. Növbəti, ifadəni sadeleştirin. Uşaqlar, baxın, bu da maraqlı bir sualdır. Yuxarıdan fikir verin. 4 vurulsun, A çıxılsın 2B'ni belə yazacağım. A çıx 2B, A çıxılsın 2B. Aşağıdan ikini çıxardırım. Olacaq A kvadrat çıxılsın 4B'nin kvadratı. Yuxarıda olduğu kimi yazaram uşaqlar. Olacaq A çıx 2B, A çıx 2B. Aşağını kvadratlar fərqi kimi açaram. Yazaram 2 vurulsun, A çıx 2B, A üzerine gəl 2B. Fikir verin, buradan A çıx 2B'ler ixtisar gedir. 2 ilə də 4 gedir, qalar 2. 2 vurulsun, A çıxılsın 2B. Aşağıda da A plus 2B. Məsələn, 2 vurulsun, A çıxılsın 2B. Aşağıda da A plus 2B A variantı. Növbəti sual. Bərabər yanlı üç bucağının təpə bucağı 120 dərəcə. Birdən bərabər yanlı üç bucağı çəkirik. Təpə bucağı 120 dərəcədir. Və oturacağı 12 köküstü. Oturacağı 12 köküstü. Oturacağa çekilmiş hündürlüğü tam. Uşaqlar, baxın, bura 120 dərəcədir. Buradan bir hündürlüğü çektim. Bilirik ki, bərabər yanlıdır. 180'dan 120'ni çıxaram buranı. Qalar 60. 60 da 2'ye bölərəm. Bura olar 30. Bura olar 30. Bərabər yanlı olduğundan hündürlüğü bunu 2'ye bölür. 6 köküstü. Burada olacaq 6 köküstü. Bura 30'dursa burada olur 60. Şimdi uşaqlar, 60 dərəcənin qarşısındakı 6 köküstüsə, 30 dərəcənin qarşısındakı aydın məsələdir ki 6'dır. Hündürlüyü soruşurdu, hündürlüyü doldu 6. Belə bir modulundan bağlı sual həqiqətlər bölməsinə aiddir. 3 plus x üzerine gəl 2 y minus 8. Kiçik bərabərdir 0 deyir. Uşaqlar, yadınızda saxlayın. 2 dənə modul ifadənin cəmi mənfi ola bilməz. Burada kiçik beraber verip sizi çaşdırmaq için. Sıfırdan kiçik olabilmediğine göre sadece yegane hal sıfırdır. İki müsbət ədədin cəmi de o zaman sıfır olur ki, her ikisi sıfır olsun. Ona göre yazsan 3 plus x beraberdir sıfır, x beraberdir mənfi 3'e, 2y minus 8 beraberdir sıfır, 2y beraberdir 8, y de beraberdir 4'e. X oldu mənfi 3, y de oldu 4. Bizə de deyir ki, x vurulsun, y'i tap. X'imiz mənfi 3'dür, vurulsun 4. Deləcək mənfi 12 C bəndi. Növbəti sual. Şəkil əsasən paralel düz xətləri göstərir. Şəkil əsasən paralel düz xətləri göstərir. Hə, uşaqlar. Baxın, birinci bucaqları tapmaq lazımdır. 85'in qonşusu nə qədərdir? 180'dən 85 çıxsan, bax, bura olacaq 95. Hansı bucaqlar eynidirsə, onlar paraleldir. Fikir verin. Bura 65'dir. 65'in qonşusu nə qədərdir? Deməli, 65 ilə 180'dan da 65 çıxsam, 180'dan 65 çıxsam nə eləyəcək? 115. Fikir verin, hansı bucaqlar eyni oldu? C düz xətti ilə, deməli, C düz xətti ilə A düz xəttinə fikir verin. Bucaqlar oldu nə qədər? 15, 115, 115. Hər ikisində kör bucaq eynidir. Kör bucaq eynidir, çekti bucaq da eynidir, qalan bütün bucaqlar da eynidir. Deməli, A ilə C bir-birinə paraleldir B bəndi. 66 ədədi 1, 2 və 3 ədədləri ilə tərs mütənasib hissələrə ayrılmışdır. Bu ədədlərdən ən kiçiyini tap. Uşaqlar, tərs mütənasib hissələrə deyirsə, bax, 1-ə deyirsən 1K, yəni elə K. 2-ə deyirsən 2-də 1K, yəni K bölü 2. 3'ə də deyirsən, K böl 3. Bunların cəmini toplayıb bölürsən. Toplayırsan, bərabərləyirsən 66'ya. İndi hər tərəfi 6'ya vuraram. Olacaq 6K, üzərinə gəl 3K, üzərinə gəl 2K, bərabərdir 6 vur 66. Bunu da toplayanda bu eləyəcək 11K, bərabərdir 6 vur 66. 11 ilə 66 ixtisar gedir, qalır 6. K da bərabər oldu 6, 6, 36'ya. K-nı tapdıq 36 gətirib yazaq yerinə. K 36-dırsa 1-ci ədəd olur 36, 2-ci ədəd 36-nı 2-yə bölsəm 18, 36-nı 3-yə bölsəm 12.
Uşaqlar bu tip suallar tapandan sonra həmişə bu ədədləri cəmləyin. Əgər görün 66 alınırsa, bilin ki, düz tapmışsınız. Mən də toplayıram bu 30, 30-un 36 edir 66 doğrudur. Ən kiçiyini soruşur, ən kiçiyini isə də 12. B bəndi. Növbət. Sinifdə oğlanlar qızların 4-də 1 hissəsini təşkil edir. Oğlanlar bütün sinifin hansı hissəsini təşkil edir? Qızlar və oğlanlar. Uşaqlar belə olanda yaxşı olar ki, hamısını bir dəyişəndən əvəz edin. Məsələn, qızlara deyərəm x, oğlanlara deyərəm 1-ci y, düzdür. Qızlar, oğlanlar qızların 4-də 1 hissəsini təşkil edir. Yəni, deməli, oğlanlar nədir? Y. Qızlar nədir? X. Yəni, y, x-in 4-də 1 hissəsidir. 4-də 1 x, yəni x bölünsün 4. Burada nə alacaq? X bərabərdir 4 y-ə. X-in yerinə yazaram nə? 4, Y. Bitti. Əvəz elədim, bitti. İndi bizə deyir ki, oğlanlar bütün sinifin hansı hissəsini təşkil edir? Bütün sinif nə qədər? 4, Y plus Y oldu, 5, Y. Oğlan da nədir burada? Y-dir. Və son, Y-lər ixtisar edir, qalır nə? 5-də 1. Yəni, sinifin 5-də 1-i oğlanlardır, C-bəndi. Növbəti sual. Kəsrin sürətini 3 dəfə azaltsaq, məxrəcini də 3 dəfə artırsaq, kəsrin qiyməti necə dəyişər? Baxın uşaqlar, normalda A bölünsün B-di kəsrimiz, düzdür. Baxa görə bu A bölünsün B-ni necə alacaq? Buna bir K deyək. Qiymətimiz hələ ki budur. Sonra deyir ki, sürətini 3 dəfə azaltsaq, yəni A-nın yerinə yazıram A bölü 3, B-nin də yerinə yazıram, B-nin yerinə yazıram, B-ni də deyir ki, 3 dəfə artırıq da məxrəci, yəni 3 vurulsun B. Bu bərabər 3 düşür aşağı, olur A bölünsün 9B. Bu da uşaqlar 9-da 1 vurulsun A böl B deməkdir. A böl B-yə də K demişdi. Olacaq nə? K bölünsün 9. Əvvəl K idi, indi oldu K bölünsün 9. Neçə dəfə azaldı? 9 dəfə azaldı, çünki 9-a bölür. B bəndi. Belə bir çoxluq sualı. M, A, B, C, D, A, N, A, S, D, Y. 4 elementi var. P-nin də A ilə V olaraq 2 elementi var. Bizə deyir ki, bu ifadəni tap. Birinci, N ilə P-ni birləşdirək. Uşaqlar, N ilə P-nin birləşməsi bərabərdir. Deməli, A, S, D, Y. Hamısını götürürəm. A-dan 2 dənə isə 1-ini götürəcəm. S, D, Y, bir də B. Birləşməsinin oldu 5 dənə elementi. Və mən bunu M ilə kəsişdirməliyəm. M ilə kəsişdirəndə də M-in elementləri A-dır, B-dir, C-dir, bir də D-dir. Kəsişdirən nəyidir? Ortaq olanları götürmək. Baxıram ki, A hər ikisində var. Sonra baxıram ki, C-də hər ikisində var, D-də hər ikisində var, B-də hər ikisində var. Elə kəsişməsi oldu A, B, C, D. Yəni, B variantı. Növbəti sual. 2, 5 və 7-yə bölündükdə qalıqda 1 alınan ən kiçik ədədi tap. Uşaqlar, bu əkob 2, 5, 7 plus 1 deməkdir. Yəni, 2 ilə 5-in 2, 5, bir də 7-nin əşobunu tapırsınız. 2 ilə 5-in əşobu eləyir 10. 10 ilə 7-nin də bölündüyü ən kiçik ədəd 70-dir. Deməli, oldu 70 plus 1. O da bərabər olacaq. Deməli, 71-ə. Bitdi. Cavab oldu 71 A variantı. Bu uşaqlar sonuncu sualımız idi. 25 sualın 25-in də izahını verdim. Təkrar edirəm uşaqlar, kanalı izləyirsinizsə, bəyənirsinizsə kanala abunə olun. Rəy yazmağı unutmayın. Növbəti videolarda görüşənədək sağ olun. Hər birinizə uğurlar.